Dəyərli dostlar, əziz izləyicilər, şəkildə gördüyünüz şəxs Ağcabədi rayonunun Məhəmməd küçəsində yaşayan 25 yaşlı Roman qardaşdır. Qardaşımız qaraciyər seriozundan əziyyət çəkir. Təcili qaraciyər köçürülməlidir. Əməliyyat üçün 45 min manat pul lazımdır. Vaxt çox azdır. Xahiş edirəm Azərbaycanımızın bütün yardımsevər, xeyirxah insanlarından qardaşımız üçün əlinizdən gələn maddi köməkliyi edəsiniz. Qardaşla əlaqə saxlamaq üçün, qardaşa yardım etmək üçün gördüyünüz hesab nömrəsinə istədiyiniz məbləği yollaya bilərsiniz. Hər birinizdən xahiş edirəm, Allaha xatir, qardaşımızın cavanlığına xatir, əlinizdən gələn maddi köməkliyi edəsiniz. Onu da qeyd edim ki, qardaşın qapı bir qonşusu 4 ildir ki, Podolski şəhərindən durmadan bizim layihəmizə maddi yardımlar edir. Qardaş özü hal-hazırda Rusiyanın Podolski şəhərindən də Roman qardaşımız üçün əlindən gələn maddi yardımları edir. İnanıram ki, xeyirsevər Azərbaycan milləti qardaşımız üçün öz maddi dəstəyini edəcəklər. Allah sizlərin hər birindən razı olsun. Allah əl tutan əllərinizi hər bir zaman uca eləsin. Mənim əziz, xeyirxah xalqım, əziz, mərhəmətli millətim. Çox sağ olun. Allah sizlərdən daim razı olsun. Sən deyirsən ki, mən kasıbam. Sən kasıb deyirsən. Sən Allahın yanında olan insansan. Sənin qardaşların varsa, qürbətdə olan qardaşların varsa, elşən kimi qardaşın varsa, bax görürsən, gəlib evini təmənnasız iş görür. Elə bir usta qardaş varsa, gözün yaşarmaz. Sənin bizi kimi qardaşların var. Elşən kimi qardaşların var. Sən bu məmləkətdəki, bu torpaqdakı, bu Bərdə torpağındakı, yaşıyırsansa, sən Bərdə, elə-belə yer deyil, Bərdə çox insanları kişi eləyir. Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz Namiq qardaşın həyətindədir. Bugün burada gedən işlərimizi sizlərə çəkib göstəririk. Hər birinizdən xahiş edirəm videomuza baxarkən videomuzu bəyənin, videomuzu paylaşın. Əgər kanalımıza abunə deyilsinizsə, kanalımıza abunə olun ki, bu kimi gözəl xeyriyyə işlərimizdən daha çox insanlar xəbər tutsun. Namiq qardaşın evinin tikib başa çatdırmışıq, şükürlər olsun Allahın böyüklüyünə. Bir neçə gündən sonra, əziz izləyicilər, evdə tam yaşamaq olar. Aboyların kleyinin iyi gəlir deyə hələ ki, içərdə yaşamaq, qalmağa məsləhət bilinmir. Və deməli, biz hal-hazırda bu gözəllikdə tikilən evimizin hasarını çəkirik, ümumi olaraq hasarını çəkirik. Bizim xeyriyyəçi qardaşımız, Uzar rayon sakini Pənah qardaşın maddi dəstəyi ilə. Dəyərli dostlar, yadınızdadsa canlı yayınlarımızda Pənah qardaşımız bildirmişdi ki, hesablayarsan Namitin nə qədər borcu qalırsa mən tərəfindən bağlanacaq. Və qardaş ondan əvvəl də bildirmişdi ki, Namitin hasarına 1500 manat maddi köməkliyi edəcəm. Dünənlərim, özünüz gördünüz, şahid oldunuz, biz hesablama etdik. Təxminən 1100 manatdan biraz artıq Namiqin borcu qaldı.
Və mən qərara gəldim, bunu Pənah qardaşına məsləhətləşdim. Çünki hasarın ümumi çəkilişi, dəyərli izləyicilər, 2500 manatdan yuxarı pul tutur. Və Pənah qardaşa bildirdim ki, sən elə gəl, hasarın nə qədər xərci var, onu çək. Yerdə qalan borcu biz özümüz, yəni qardaşlarımızla birgə köməkləşib bağlayar. Və Pənah qardaş da bildirdi ki, necə məsləhət bilirsən, elə də elə. Hesabımıza göndərilən yardımları səsləndirirəm. Allah bizim dəyərli qardaşlarımızın hər birinin canını sağ etsin. Bu çətin müharibə dövrünə olmasına baxmayaraq, Rusiyada bildiyiniz kimi bu dəqiqə pərəmpərəmdir. Yəni müharibə ilə bağlı bizim də həm yerlilərimiz orada, yəni Rusiya vətəndaşlığı alan şəxslər müharibəyə, səfərbərliyə çağırılıbdır. Allah tüm millətimizi harda yaşamasından asılı olmayaraq onları qorusun. Qardaşlar, bu çətinliyə baxmayaraq yenə bu xeyriyə işindən, yəni Allahın sevdiyi, Allahın buyurduğu gözəl əməldən qalmırlar və hesabımıza günənlərim, dəyərli izləyicilər, hesabat etdikdən sonra bu şəxslər maddi yardımlar göndəriblər. 10 min rubl Şəmkirli Afiq qardaşımız var. Bax, bu görülən evin tikintisinə həqiqətən dəyərli izləyicilər, özü, dostu, qardaşı, əmisi, uşaqları. Demək olar ki, Afiq qardaşın təşkilatçılığı ilə bax bu evimizin tikintisinə 5000 Azərbaycan manatına qədər yardım gəlib və onun yaxın dostu, aqsaqqalı, bizim də əmimiz, Yaşar əmimiz var olsun elə ən sonuncu yardımı 600 manat evimizin hasarına, qapısına, darvazasına bəsat göndərdi. Afiq qardaşımız var olsun, təşəkkürümü bildirirəm qardaşa. Qardaş 10 min rubl dünənlərin yollamışdı və evimiz tikilərkən bildirmişdi ki, ev tikilib başa çatanda Namikin ümumi ailəsi əyinlərin başlarını təzəliyərlər. Dünən də Namik deyil, Namikin ailəsi, xüsusən Namik bir jest elədi və bu jest Namik deyil, dedim ki, bütün tamaşaçılar tərəfindən yüksək qiymətləndirildi. Yeri gəlmişkən qeyd edim, çoxlu səs yazılar var məndə ki, Namikə deyil, bax, kişi oğludur, kişi halal olsun ona, o ki, yəni Erşən qardaşı borcu fikirləşib paltar alınmasını sonra da bildirdi. Ona görə də Namikə deyilən ki, həmişə bax belə qalsın, həmişə belə yaşasın, həmişə də xətri hörməti olacaq. Bir sözlə, Afiq qardaşımızın göndərdiyi 10 min rubl borcumuzdan siliniləcək, dəyərli izləyicilər. 1000 rubl bərdəli mehman qardaşı. Deməli, 1000 rubl bərdəli mehman qardaşımız yolladı. 500 rubl benzin puluna, 500 Namik qardaşın borcundan var ol mehman qardaş. Mehman qardaş da dəyərli izləyicilər, eviniz başqandan durmadan yardımlarım edir. Allah canın sağ ömrünə uzun eyləsin. 550 manat Namik qardaşı. Deməli, 550 manat dünənlərim müşardaşına dəyərli izləyicilər pul verdi. 850 ədəd daş, 65 qəpikdən Allah canın sağ eləsin satan qardaşında. Və başda Pənah qardaşımız olmaqla bu vəsaiti də Pənah qardaşımız yollayacaq. Var ol Pənah qardaş. 10 manat Pekin şəhərindən bir qardaş yolladı Namikin borcu. Deməli, Çinin Pekin şəhərində yaşayan bizim gözəl qardaşlarımız var olsun. Artıq dəyərli izləyicilər, Çindən, Pekin şəhərindən bizə yardımlar edənlərin sayı günbəgün artır. Çünki bizim Kənan qardaşımız yaşayır orada. Kənan qardaşın təşkilatçılığı ilə, Kənan qardaşın bax, videomuzun təbliğatı ilə orada bizim bax, gözəl işlərimizi həm yerlərimizə çatdırır, bildirir və sağ olsun ona yaxın şəxs elə xüsusən də Namikin evinə yardımlar edirlər. Bu dəfə də 10 manat adını çəkilməsini istəməyən bir qardaşımız göndərib. Dünən də Çin Pekin şəhərində yaşayan Ayla bazımız tərəfindən qurban kəsildi. Allah qəbul eyləsin. Kənan qardaş, mən sənə öz təşəkkürümü bildirirəm. Allah səndən razı qalsın inşallah. 500 rubl Qubat rayonunun Dəstinə kəndindən bir bazı yolladı. Roman qardaş. Deməli, Roman qardaş üçün 500 rubl Ordubad rayonunun Dəstinə kəndindən bir qardaşımız yolladı. Allah canını sağ eləsin, ömrünü uzun eləsin.
1500 rubul Göygöl rayonunun aşılı kent. 1500 rubul benim güzel kardeşim Göygöl rayonunun aşıklı kent sakini, değerli kardeşimiz. Dünənlərim Allah bütün əskərlərimizi qorusun, şəhidlərimizə qəni-qəni rəhmət etsin. Dünən Elşan balamızı çəkdik, yəni Ruslanın xalası, oğlu. Qardaşımız 1500 rubl yolladı, qeyd elədi ki, bunu çatdırarsan Elşan əskərimizə. Var ol, dəyərli qardaş, Allah səni canını sağ eləsin, Allaha and olsun elə. Əsr sabab olan, əsr yerinə düşən bir yardım oldu o bala üçün. Allah canını sağ eləsin, gözəl qardaşım, var olasan. 20 dollar Qazaxıstanın Qarakanda şəhərindən bir Allah bəndəsi yolladı. Deməli, 20 dollar Qazaxıstanın Qarakanda şəhərindən bir Allah bəndəsi yolladı. Onun deməli 10 dollar Roman qardaşa, 10 dolların Roman qardaşa, 10 dollar Mehriban bibiyə, 10 dollar isə Mehriban bibiyə yolladı. Var ol qardaş, Allah canını sağ eləsin, ömrünü də uzun eləsin. 500 rubl Podolski'dən aldı Bədir qardaş yolladı Şöhrət müalicəsi. Deməli, Şöhrət qardaşın müalicəsi üçün Podolski şəhərində yaşayan Ağzı Bədir qardaşımız da 500 rubl yollayıb. Allah sibini dolu, ömrünü uzun eləsin. Və dəyər dostlar, dünənlərə müraciət elədik qardaşlara. Var olsun qardaşlar, hər zaman olduğu kimi səsimizə səs verdilər. Dünən su motoru üçün qardaşlara müraciət elədi. Var olsun Gəncəli Zaur qardaşımız, Allah onun balalarını gözünə sıraq eləsin, Allah onu eldən obadan əski eləməsin. Qardaş, dərhal hesabımıza 150 manat motorun alınması üçün vəsait göndərdi. Və Zaur qardaşdan sonra Minbotdan Gədəbəyli qardaşımız da bildirdi ki, motor alınması üçün vəsait göndərməyə hazıram. Və bir neçə qardaşlar bildirəndə ki, Zaur qardaşımız motora pul göndərdi 150 manat, Minvotda olan qardaşımız isə Gədəbəyli qardaş 4000 yolladı, 1000 rubul Ruslana yolladı. 1000 rubuluna qardaş xahiş elədi ki, bu günlərin şirniyyat al, əsəb ustamız, onun övladı və köməkçisi bir tortlu çay içsinlər. Həqiqətən baxırıq Əsəd əminin işlərinə, ləzzət edir adamın hayfı gəlir ki, Əsəd əminin hördüyü hörgüyə subah vurmağa. Əsəd əmi, Minvotdan Gədəbəyli qardaşımız çoxlu salamlar söylüyür və qardaş şəxsən sizə görə vəsait göndər ki, gözəl bir tort alarsan Əsəd əmi orada çayla içər və sizin komandanız izləyicilərimiz tərəfindən çox yüksək qiymətləndirilir gördüyünüz işləri və keyfiyyəti ilə bağlı. Bəli, dəyərli dostlar, əziz qardaşlar, hesabımıza göndərilən yardımlarımızı səsləndirdim. İnşallah bir neçə qardaşlar da var ki, onlar da öz maddi yardımlarını yollayacaq. Uca Allah hamınızdan razı qalsın. Uca Allah dünyamızı, millətimizi hər bir zaman qorusun inşallah. Xahiş edirəm, videomuzu bəyənin, videomuzu paylaşın. İlham, o başa şey qoymaq olmazdı, dumuş qafasın. Möhkəm oradan deyirəm başdan. Lazımdır qulaq. Əsələm deyirəm başdan. Başdır da orada həm də qapı olacaq. Möhkəm olmaqdan ötər bəlkə elə oradan şey qoyaq qadası. Başdan. Hə də bu bir sənə nəfər burada. Bu qapı rolu oynayacaqsa. Bir də buradan dumuşları buradan ki oradan qoymayam axı olar. Aranı qoymaq. Bəzə. Hə bura elə şey olsun qadası. Bir də buradan qoyaq. Hə buradan qoyaq. Hər ehtimala qarşıdan ha. Seyran bura ara olacaq. Buradan da setka çəkiləcək. Dəyərli sizə de. Setka da buradan çəkiləcək. Mən belə məsləhət bilirəm. Keyfiyyətli olmağa görə deyirəm. Burada elə bağlama verilmədir. Küncə olmadan yeməndən yaxından var. Elə bura laf yaxşıdır. Onu aralıdan da qoymaq olar. Bura çox gözəl. Ne oldu? Doğru təzəlik elə bura. Başına dönərəm. Dərmanım hanımız. Getirəyim. Əyəşəm, bət bu bir dürən gətirdi evlağı azalmışdı, bəs nə fason verdiniz ki? Mən sadəcə, yəsədə miyə zəngəliyəm, telefon açmadı. Bilsən niyə, açıqın deyəm sağa qadan alın. Sanki balamın ölmüşə bir yolda istədilər, deyək sən öyrəməni. Yox, bizim kubikini işçiyə götürmüşük. Mən də dedim, tanımadım adamdır, gətir cəmat, onlar da bizdə birdən elə olur ki, 10 gün ləngiyir. Dedim sən pis ayağa qalarsan da nə? O nöqtəyə nəzərdən Allaha and olsun. Sən yaldı deyə amma Allah belə sizdən deyirdim bunu iş. Bir də yolda məsaf qaydadım deyir. Amma sağ gördüm getdim onu. Vallah dedim açıqdır ha ya dedim.
Onlar da birden 10 gün pul gönderilir ama mesela Pənah kardeş pulu gönderir. Ama ben o pulu birden 10 güne götürürüm. Ali Mafu Boydala'da ya Allah. Bir ana muğamı zahmet olmasa Elman müəllim. Bəzən sübhə kimi durur keşiyimdə. Can kasıb, can. Bəzən sübhə kimi durur keşiyimdə. O mənim qayğıma qalanım ana, qalanım anam. Gəhəz qucağındayım, gəhdə bəşikdə. Gəhəz qucağındayım, gəhdə bəşikdə. Mənə şirin şirin, lay lay çalanım ana. Maşallah. Bal da verə bilməz balanın dadı. Ana sən dünyadan doydun, məndən doymadın, məndən doymadın. Oduma alışdın, közümə yandın. Oduma alışdın, közümə yandın. Mənə məndən artıq yananım ana, mənə məndən artıq yananım ana. Tanrı versin o kəsin töhmətini. Sən mənim cümləyi pənahımsan anam. Həm günahım, həm ilahımsan anam. Sənə qurban olsun bir cüz gözüm. Sənə qurban olsun bir cüz gözüm. Həm evladım, həm ayalım, həm özüm. Mən əzinəm, anam ağlar. Əzinəm, anam ağlar. Halmay dostlarım, yanan ağlar. Mən ölsəyəm, yad ağlamaz. Yenə də anam ağlar. Namiq qardaşımın əzizlərindən artıq görürsünüz ya gözü gülür. Namiq qardaşımın hələ də alnının təri dəyərli izlədilər. Bax, bu alın tərinə qiymət verdiniz. Bu kişinin həqiqətən kişinin zəhmətinə elə kişi kimi də dəyər verdiniz. Vallahi Namiq. Allah hamısını. Qardaşlar sənin arxanda bir sənə nətər durdu var. Çox istəyirəm. Allah hamd olsun bu qardaşların hamısını çox istəyirəm. Allah hamısından razı olsun. İçirsən qarşığı. Öpürəm səni Namiq. Sən mənim rüyəmsən. Sağolun qurban. Sən mənim rüyəmsən. Ürəyəm səni, ürək. Axıra kimi deyil olacaq. Ölənə kimi də sən mənim ürəyəmsən. Sağ olun, sağ olun.
Allah senin ürəyinə görə versin. Sən qardaşsan, sən saf insansan. Sənin o köhnə ürəyinə qurban olum. Allah sənin o ürəyinə görə sağ ol, yol açdı. Mami. Çox sağ ol. Qadan razı olsun. Həyatı işıqlarını söndürün qadan ağam. Adların gərək çəkim götürüb dəftər qələmi. Heç insan unutarmı pis günləri dərdi qəmi. O qədər ailələrə köməkdir əmir xanəmi. Verək Allah əvəzin sağ canatan yırıq səni. Sən iftixarsan Azərbaycan atan yırıq səni. Layiqsən elə bu cür nə atsan atan yırıq səni. Eminin əcrunudan hər bir kəsə kömək olur. Ərzağını almaq üçün hər ailəyə dəstək olur. Hər həftə pul göndərir, çox insana örnək olur. Ay emin sən layiq sana, sana tan yürüb səni. Sən iftixarsan Azərbaycan atan yürüb səni. Layiq sən elə bu cürünə ad sana tan yürüb səni. Millətə kömək eləyən insan haqq yolunu gedir. Belə insanların çox arzuları yerinə yetir. Pilot qardaş nə qədər maaşımla yardım edir. Mən əsəd aparıram bu oğlan atan yırıq səni. Sən iftixarsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni. Dar gündə bu millətin halına yanan yoldaşların. Nə qədər dərdi, nə qəm, nə şərikdir sirdaşların. Adların çəkməsəydə lənkəranlı qardaşların. Hamısı fəxirdir lənkəran atan yürür səni. Sən iftixarsan Azərbaycan atan yürür səni. Layiqsən elə bu cür nə atsan atan yürür səni. Masallının nə qədər olub olacaq qoçaqları. Adların çəkməsəydə gəlib çatıb soraqları. Nə qədər yardım etdi masallının uşaqları. Sizi biz tapşırırıq yaradan atan yırıq səni. Sən iftixarsan Azərbaycan atan yırıq səni. Layiqsən elə bu cür nə atsan atan yırıq səni. Qaçmazdı çəkmirəm adını köməkli göstərdirib. O qədər ev əşyası alıb evlər düzəltdirib. O qədər xəstələri də əməliyyat elətdirib. Sanki gəlmişsən bu cür dövran atan yürüq səni. Sən iftixarsan Azərbaycan atan yürüq səni. Layiqsən elə bu cür nə atsan atan yürüq səni. İlkində yardım edir hər gününü, hər ayını. İnşallah böyük Allah verəcək haqqın sayını. Nə qədər ailələrə eyləyib yardım payını. Köməkli eyləmsən hər yana tan yırıq səni. Sən iftixarsan Azərbaycan atan yırıq səni. Layiqsən elə bu cür nə atsan atan yırıq səni. Millətin dar günündə gərək olubdu şəmkirlilər. Çoxlarına dayaq olubdu gərək olubdu şəmkirlilər. Karantində millətə kömək olurdu şəmkirlilər. Siz bir dayaqsız Azərbaycan atan yürüq səni. Sən iftixarsan Azərbaycan atan yürüq səni. Layiqsən elə bu cür nə atsan atan yürüq səni. Gəncəli də yardım edib çox adama. Hər zaman halallıq edib əl uzatmaz harama. Zaurun adını fəxirlə deyirəm indi ama. Dayaqsan həmşəkasıb insan atan yırıq səni.
Sən iftixarsan Azərbaycana tanıyırıq səni Layiq sən elə bu cür nə atsana tanıyırıq səni Naxçıvanlı da daşlar örnəkdir hər birimizə Hər vaxtı kömək eləyir əlaqə bir zəngimizə Nə qədər yardım edib bölgə bölgə ölkəmizə Kəsibdi toğlu qoyun qurbana tanıyırıq səni Sən iftixarsan Azərbaycana tanıyırıq səni Layiq sən elə bu cür nə atsana tanıyırıq səni Bizden adamın gözü nətər yumulursa Usta deyir ki Baxırsan gözün görə görə görürsən usta nətər Ama Namık sizə deseydim mən Namıka demişdim Nöqsan eləyir adamın gözü yumulur Dəxildir ailə Heç gəbəyə danışıq da Heç evə də bitişdir evə də zeyləmir də Şəxsən məndə Kapron çəndə ömür sürəsdən ömür yox Ortam partlayıbdır İndi doldururuq o ya Partdan yerə çıxanda su Oradan fıskıldır şeyə Sükürü su bar yapamıyor. Evet düz değil. Barınaktan şahsı bar yapamıyor. Bu da ramotta evde içi. Ay atamıyor. Gözden nemli olandan sonra ramotta ziyan. Yok ne aldı? Atası rahmetli Şemşirli kardeş. Pul gönderekti. Güya biz deseydik Şemşirli kardeşe bir 50 mahta gönder. Da bunun kişinin oğlu gönderir ki git paslat beni. 50 mahta o da şey diyor. İki tane dayağa göre onu eve birleştirmeyen adı yok. Hem evin kanastrosiyasını körürü, pis gösterir. Hem de berba bu böyle kapı vardı. Bir 2-3 metre aralarıyla koy selgeyle çıksın. Bilsen beynim yatırır, benim o kadar zəh gəlir, o kadar bilmirəm, usta nəsə deyir, beyin yatırır, dilimdə deyirəm, hə, yaxşıdır, sonra baxıram ki, bu nöqsandır bu. Ama benim Namık sadə istəyirdi, mən demişdim Namık, hiç çalamayı ben. Əminim, Namık da demir, da maşallah. Şundan çıxır. Hə, sənin de şundan çıxır. Bojqaları da oldu, bak o şundan çıxır. Bojqaları bəncə kesilir. Hə, nağda boşdur da, hələ bu yüzden doldu, qəhvədən çıxırsa, Suya göre usta kalmasın. Yok, bu kesit doldu. Bunları suroşun doldu. Işığa itibar yok. Keçdi keçdi. Suya göre usta kalacak burada. Sarı kapı da oldu. Mustafa maşında tort var onu getir. Getir. Güneyli o tortu doğra qəşək gədəbəyli qardaş Minvok'dan sağ olsun. 2000 rubl evimizin tikintisinə göndərdi. 1000 rubl da torta göndərdi ki Güneyli ustalara yaxşı bir çay versin. Deyir baxıram ustalarımız çayımız şirin şirniyyatsız kesir. Əziyyət çəkirlər. Allah Tez onu kəs boş qaflara doğra isti-isti ustalarımız bir içsin. Ha? Kum Lan be kalın kum orada Hey yok kum da Ha? Bir tane var Vay da kum Allah da kum Allah bize kum Seron'un abim Ruslan bana da telefonu verebilirsen kazama Ne kadar lazımdı Şimdi bırak kum gelse maşını hardan girecek Namık Ay Namir, deyirəm qum gəlsə bə haradan girəcək, kubikdə yolu kəsir. Buranı daşısın deyə bura gətir. Buranı dara, bax simenti zadı buradan götür. Deyə bir şey benim bölümdən versin. Nə bağırsan deyə bu qıraq verdi, ver. Bir maşın çoxdur da. Bir maşın çoxdur. Hı? Bir maşın çoxdur. Çoxdur, həddindən artıq çoxdur. Yo, sizi de kamada döyeceğim. Şöyle... 2 kon getsin ona. 2 kon getir şöyle buraya. Ağzı şirin olsun. Allah ömrünü uzun eləsin. Amin inşallah. Çok sağ olsun. Allah sizləri qorusun. Amin, amin. Suların bərəkətlərini bor eləsin. Millətimizi Allah var eləsin. Zil nömrəsi bilən var uşaqlar, zil. Zil daha yaxşıdır.
Ben de çok koyun getireceğim. Salam öleki. Kardeş zil şoförü de danışa. İşleyir maşının. Kardeş bize bir iki kom kum lazımdı. Getirebilirsen Tədə bazarında alına. Getirelim. Bir saat daha. Bir saat yarıma. Ha, da ne hörgü hördür atam. Ne alasın onu getirsen bize? Geç, 10-15 vardı, balacak, 10-15 vardı. Ay usta, bize ne kadar lazımdı kadana? 2 tane yekek ondan. 2 tane yekek on getirsen 100 maat eriyir. 100 maat ya, yerinde eriyir. Yol pulunda ne kadar? Yol pulu 25 maat. 20 eriyemek olmaz. Getir, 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 getir. Bu yükü boş aldım, sıraydım, gelir, yorup geldim. Gözlüyorum seni kazan ağabey. Oooo, zaten görmedim. Dedim, arkadan harı hasta eve geleceğim, şahmetim. Mazahir evin yanına geleceğim. Mazahir Mellim diye bilin. Yo, Fatime var ya, burada iledi, bura. Hiç kim, Fatime'nin yanında gelende zehvi, onsa da bile birbaşa gelip çıkamıyorsun. Çeyrek telefondan yol göstere. Oldu davay. Usta gel çaylar soymamış kadası bir çay için. Bilal ustullar bir tane geçe etrafını düzelt ustullarını. Bak mutsuz azı götür. Usta sen de gel o şeyi götür. Kameran kulpun götür. O bir ne yapayım? O bir oturacağı da getir. O bir zamanı rahat bir çay için. He yok hala çövürsen olsun da ben bu 6 ayda burada stol bir tane düz yer tapı puan verdi. Usta çayınızı soymamış içinde kadan alın. Uski sende usta. Top sana. Boşver. Gel top. Gel Rusya. Zilden gelse buna geleceğiz. Kulbi kutu arama ihtiyacı oluyor. Doğru andaşın oradan koy. Ömür andaşın oradan koy. Bunu derbeşi daha mı kılıyor? Derbeşi de gitti götürün de. Yok vahşi diyelim. Yani orada da götürebilirsin. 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 Hadi sen onu buradan bile işte. Ağzına geçsin lan. Yakasını burada götür, burada çıkıyor. Hayır, burada götür. Bir bak bu ağzına şu kubbeler götür. Böyle gelse koymuyor. Aynen böyle gelse koymuyor. Burak verdiğinde bacarsan vurur, gelenlerde. Burak sürsün, bir de palçığı da katında buradan katta rahat olacak. Tünel, o binöreğinin yerini değişsin. Niye? Namık'ın kümürü çerp tuttu. Çerp kazıttı. Varsa bir 10 santı girmeli. Biraz öne gitmeye lazım bu. 10 santı girmeli içeri. Bu boyutta iş gör, getir ahırda çerp. Karanlığa çıktı değil mi yazık? Ve hele problem işleyenler bir saat işte, bir saat. Bak kadın al. Elzeh iyi yok mu? Elzeh orada değil mi? Kalk da elzeh istemem.
Bilsem adam getirirdim. Ben bilsem ki bir öyle heylədi, adam getirirdim. Yoxa çoxdur elə əyridim. Ay bil belə 10 santı geçməlidir. İstəyirsən zaborun o üçüncü əyri gəlsin. Ay bala bir damcı belə piçilib çıxacaq qırağa. Onu da eləyəcəm. Bu bəti işi gör, axırda getir bir dənə ki çəp gəlsin. Lan onu atam, şey eləyərsin. Eləyəcəm dedi, eləyəcəm mən atam. Abi saylar qaldı burada soyda axı. Gəlmirəm. İndi bir dəfə çay tapırsınız, dəmli çay. Termosu çay, onu da soyulursunuz. Hay hay Asadan be, sağ kurban olurum. Kurban olursun. Aslan, sen sen söyle hiyabilir sen mi? Evet. Az gelmişsin. Yok yok yok. Ben... Az eden çıkmış var. Evet. En insanın en ziyanlı şey odur. Seher seher az gelmek. Bak deyirəm. Bəhmət kimi. Bəhmət kimi görən insana xeyri nə ola bilər? 2 gündür. Öskürürdüm inan Allah'a, az qala ürəyim çıxa ağzıma. Bəhməzi südlə içirsən, dağ suyla mı? Aya, südlə də dağ suyla. Öz də onu sən demə, mən elə bir qaşıq sifçdən su içirdim, ama maşam dedim. Qatır şeye, dağ suya qarışdırır təmiz. İnan Allah'a, sinəni nə tədə təmizləyirsə. Ay, qazını yoldur. Hə. O gün bir yetişdiydik. Hə? Qan da almışım. Hə, onu yollaya bilərsən sən. Görürüm, telefon WhatsApp telefonu bir arada da. Qadası 100 manat yolla. 100 manat yolla. Səs dağıt denən 50 manatın. Tənax əmə yolluyor. 50-sində atam yolluyor. Cimdə telefon yoxdur mənə. Dəhmət olaraq qaracı yer xeyir olmalı. Oralara bax, gəl oraya. Ola səs atanda denən, denən 50-sində tənax əmə yolluyor. 50-sində atam öz cibindən yolluyor. Dedi qaracı yer, problem varsa gəlir. Nə? En çok ağcıyara deyir, ağcıyara deyir, nəzət verir. Ama qaracıyarda problem varsa, qaracıyarda problem olanı var. Namiq də sizə bir səki hesabda xaş pişirməliydi. Gecin ətə yorulursa yarı. Yer beycə pişirəcəm deyir, səhət çörəyi yeməmiş gəlin deyir. Səhət çörəyi yeməmiş gəlin. Qadanam, zamanı arxeyni edir şey. Allah yox. Yox, haqı deyil. Zamanı gəl burada, acıqarda daş qalın. Yox, yox, çörək yeməmiş gəlsin. Sən səhər səhər hər əsədəm, hər ehtimala qarşı. Zəng elə soruşaq. Zəng elə. Axşam zəng elə. Qadanam, mənə elə başıma çox ayınası və xəyam. Dur, gəl bizə axşam çörək yemək, gəl xaş yiyəcək. Sən səhər səhər etibar, işini etibarı gör, zəng elə. Əmə, bundan sonra hara getirirsin? Bundan sonra? Görəkdən indi, kim qabağı tuturam? Elə mi? Dəyən iş bilə seyrək basandır. Yox, dəyən çoxlu elə bir deyirlər. Bax, indi o gün burada işləyirdik, dünən sıra qaynarım. Buradan bir nəfər zəng eləyibdi. Mənim 30 metr zabarım. Deyə bu şey küsəsi, o şey restoranı var. Qarabağdır nədir var, bu şeydə. Onun arxasında. Deyirəm ki, 3-4 gün yerimdə işim var. Deyək, qoy görüm, zəng eləyərəm. Ramir başlıqlandı, Ramir başlıqlandı. Yəmə, işim üçün... Belə yorulur, da başlıq. Çamaq üçün görüşürüm. Hədə, hə qədərsən. Məbləğ də yaz, 100 manat. 120 manat. 1 manat səs atılır. Çocuk bəs gedib gedib durur, yaşam bundan sıxır. Başka üçün gəl. Çay gəti bura. Kətdə də işimiz var. Bir dəkim... Yıxan da mənim, peki olan vaxtı ilə bildim. Bu qapının üzü üstüdürəm, orayla buranı görsən nə qədər fərqi var. Görən yağışlar yanı yer, yığışlıydı. Öldüyü yordan.
Ne? Ha? Gölüş orada. İndi oradan bak o küş var ya, sağ kurban. Bağışta su çekelim abi. Orada görsen o su çekelim. Abi o küş var ya, bak akırıncı çıkıyor bir kursu. Orada bir tane namı kapron durban kalıp. Köhne kürüş diye o şeylerden kestiği ağzından. Ondan bir tanesini koyun o künce abi. Su gelende geçsin orada, yolağıya geçsin. Kalıp göllenmesin orada. Sağ getir. Bizde torpaqdır, ne kadar yaksa çekeceğiz. Sen eğer buraya olsan, kafel orada gitmeli. Birinci mertebe teyir. Ha o hiç. Buranın ile oranın farkı çok. Mecbursan ya buranın alması, onu kere alabilirsin. Ha yok yok. Mümkün değil. Elə oradan o küçdən bir dənə şey qoysanız turba. Hə, elə bura torpaq deyə, heç bura o kət yerlərində su göyə o asfaltla kafel olanda görürəm. Harda deyə? Hə? Har nə qədər yağışın burada göl halı? Qeyri mümkündür. İndi demirəm kafel mafel gələcəkdə olanda. Amma oradan birini qoy ki, ora əslən güllü olacaq. Hə. Güllü olacaq da hər ehtimala qarşı çıxış olsun bir dənə. Oldu. Mən ötə iki dənə gətirə palıb aldım. Saklamışam. Her köşkten birini. Ha, şimdi gözüm hep senin atır. O zili buraya geç demek. O telefonla adam yordur. Buradan gir, oradan gir, buradan gir, oradan gir. Hamza Ersoy maşını yiyip kabağını. Burada öyle bir içim yiyordu ki. Vay da da. Sizin bayrağınız. Nə olub? Bilmirəm, eşitdin, eşitmədin. Gəncəli Zahir qardaş motorumuzun da pulunu göndərdi. Allah ömrünüzü versin. Çox sağ olsun. Sağ olasın qardaşım. Cimlərin doy eləsin. Başda Allah təala başlasın. Minvatdan Gədəbəyli qardaş 2000 evimizə bax 1000 rubl torta. Allah balalarınızın gözünə sıraq eləsin. Çox sağ olsun. Cimləri dolu olsun. Ömürləri uzun olsun. Ədənin 50-sini atam yolladı. 50-sini Pənah əmi 100 manatdır. Dəyər dostlar, əziz qardaşlar, əziz böyük ailəmiz, biz də çəkilişimizi görən isə dəqiqə çəkmişuruz. Bilə bilərsən. De bu ay kadar alırım sen. Aha. Onun ziyanı yoktu. Turban üstün qalın palçıq edə mi? Heç nə. Hı? Harap oldu mu?
için tüm bitir alalım. Bu yaxşı şeydir ham. Ürüm ürəyinlə belə suladın elədi. Su çalışdı. Gələcəkdə də lazım olar da bu. Hə. Onlar da birdən namib pislərinə qapını kafezə də eləyək. Namtaş gətirə bilər. Namık, indi bura qafı nə fikirləşirsən? Hə. Bax, it bir şeyə görə deyirəm, ha. Bura setka var. Namık, nə fikirləşirsən? Hə? Nə fikirləşirsən, fikirləşirsən? Setka var, setka da eləyəcəm. Qapı kimi alacağam. Şifer qoyum. Bura şifer qoymayam ha. Şifer yox. Oğlumun qayrı qapısı da qalanı olur. Mən bunu hələ də bilərdik bu anı. Ha bax. Bu da keşməyə gəlirdim. Hə? Bu da keşməyə gəlməyə gəlirdim. Dost Seyran bunun bu yüzdə heç bir şey yoxdur. Bu yüzdə bunun nə işi ola bilər? Uzaq başı pəncərən silənlə silənlə. Ay namı. Sizə yer olsun ha. Acə bunu hörür. Keçin. Qalıb bax. Yerə gətirib bir birləşdirə bilərsən. Hör elə bunun üstündən də hör həmə. Namı bu da qapı da qoyan deyil. Yox, qoyacam qapı qoymanı. Bura qapı zəhər. Ora ehtiyacdadır. Yəni sənin də bura çıxmağa bir dənə sən ildə bir dəfə şüşə silənlə silənlə çıxarsan. Onun da çıxmaq da ehtiyacdadır. Orda içəridən açırsan da bura sait deyil. Başa düşdün? Burda qapalaq qoymaqdan tərəfə yamaq yamaq görsənəcə. Əmir, elə duşqa qalsın yerində. Sağım sağ qurba. Gətir deyirə burdan da bax beləsinə vur. Oldu. Ayaq ilə tutdun. Sən getsin. Onda boyu çəkin götürəsən. Yox qoysun. Sən verərsən. Hə, bu elə. Sədə yet olur bağışlayın. O bağlansın eləmi? Ora nə qədər də səliqəli qapı qoysan, yenə də eybəcər görsənəcək. Bunun burada heç bir aidiyyət yoxdur. Buna aidiyyət olmayan şeydir. Buraya yoldur. Bura şey. Yoldur. Ora palçığa tasın. Bunu da götür. Ay baba. Ora. Ha? Maşallah bu dəqiqə sadə ərdə gəlir. Bir dənə bura götürəcəm. Buranı da götürüb verəcəm. Yesin. Bura açılıb düz bu küncə gəlsin.
başından anlayıq, eləmi? Hə. Birinci daş yaxşıdır bu. Birinci daş. Hə, deyirəm də bu. Birinci daşla bunun arasında 3 qəpik fərq var, amma o daş ləzzətli daşdır. Örgətmək kimi tutması nə qadana? Sığal tərəfi nəyə qoymursan başa? Sarıqda da ara dolu yatan. Ümumiyyətlə deyirəm. Bunu biraz çərli qoymuş sıvağa görə. Hə? Ola ki sıvatdırar. Yer sağlayaq. Qoy, fərq yox, hə, qoy. Hə, qoy, atıca qoy, ola aşağı yaşa. Gələcək üçün deyirsən. Gələcək üçün, hə. Bax, xoşuma gəldi. Usta işi gələcəyi də fikirləşər. Vay maşallah. Bak bu. Malan göçə bu. Antiqə iş oldu. Hey bağlı burda. Hə, yox bu boş söhbətdir burdan. Yok, ya burayı açıyor olduğunu, ya burayı vurdum buraya kesip gelip, ay, buraya işin herkes yiyecek. He, yok, orada bir tane üçte silmek lazım oluyor da, evin içinden tut, sil. Orada ne kadar da yakışı kapı koysan, yamak görsen evi. Bu ateşi çördür, görürdü. Daş demirden ucuz yer çıkıyor. Daş demirden ucuz. Ama tere bahattı mı? Demir nezir et. Geç. Tabaka sürüyor da kaldı. Kırkçası zade o nampı yap bahattı. He bahattı. Kubik'i bilirsen ki gelecekti. Nampı'nın ile bir sabah netiyse yarı çıkıyor üstüne. Bir barısı, iki barısı var. Kuru top biri barısı. He. Hans tetesi, iki tüze bir barısı var. Ne tıksa yasın, bir boğaz sana verir. Sen yoksa çıldırmazsa? Yok, yoksa var. Gel içeri bu. Evet. Çok sağ ol. Ha? Evet, çok sağ ol. Güzel olur. Bəli. Aleyküm salam. Sağ olun, sağ olun. Sağ olun, salam başçı, sağ olun. Aynı 13'ü. Sağ olun, çok sağ olun. Allah sana sağ ol, adamlara göre değil. Sıvağı nezere almadın bes. Hay? Sıvağı. Olmuş o, var yer. Bak o içeri girdi. Var, yok. Yer var. Oldu. Bu bir çak diyorsun. Biraz, işte, bu biraz belli işte. Bu ne var? Ne içeri koy? Ya bu biraz belli. Bir şey olsa şey, ben de arkayım. Hala var sonra ayrı kubik, onun kırağı, üçüncü şeydi, kırıktı. Neyin? Bir burası. He, onu değişsen de. Çöndürü koyacak, barını sen susun. Çöndürü koy.
Karakta da kendimizi koy. Ay yaşa. Başka mesele. Sos stol mini gel. Asad amirden baba ses geldi. Oho, inanmıyor. Dance Corsair'ın da geldi. Az yığma devam et. Az yığ da namir. Niye kes değilsin sen? Buradan bura 4 tane yığ da kardeş. Ne olur ki 5 tane yığanda ne olur? Bir sabahı da var lan ha. Sen de onu dört dörtsün lan dur. Sağa göre derim, özüme göre demirim. Araba da sağa kalır. Sert derim ve kal. Yok oğlum yok. Tertez araba. 100 mu ne? Hashtag maaş mı? 70 maaş almıştı. Hı. Valla sağa kalacak. Demek siz de buradan bana onu yana verin. Öyle oradan bir tas verdin. Ne zaman? Ya gidin biraz evvel. Tanıyabilmedi. Yaşar'ın 40'ını soruşuyor. Soruşturuyor mu yapıyor mu şimdi? Tut telefonu bak bir yerim kardeşim. Oğlum senin zengelin beraber. Kardeşini tanımadı. Şey tut geç. Sen bakmadın mıyız adına? Evet. Sesini de böyle koyuyor. Gidin mi yapıyorum? Sen de bağırıp yalan çıkıyorsan baktım. Gidin telefonu bak bir yerim kardeşim. Benden büyük kardeşim. Ya o sen gelmedi dedi gelme ben suyu tanıştım benim tamam adam olsun. Aslan kabak ak sarış payına işledi. Tam yerlerde işledi. Aa, bana bana bak, şimdi sen taktın. Şimdi yaktım ben ölüm. Ha. Arabaya yok, arabadan gel. Adamın yakında oğlum, kulosu var.
Değerli dostlar, həz qardaşlar, həz böyük ailəmiz. Bu günə olan birinci videomuzun çəkilişini sona çatdırdıq. İnşallah ikinci çəkilişimizdə görüşəcəyik. Hər kəsdən xahiş edirəm, videomuzu bəyənin, paylaşın. Kimin nəyə gücü çatır, maddi tərəfdən köməklik eləyin. Yerdə qalan borcumuzla bağlayaq və inşallah hasarımız da qutarsın. Keçək növbəti evimizin tikintisini. Allah dünyamızı düzəltsin, Allah millətimizi qorusun inşallah.